Azərbaycan Respublikası Nakması 120.1-ci maddəsi ilə istintaqa aparılan 20.001.6.002 nömrəli cinayət işi üzrə Azərbaycan Respublikası Nakması 120.1-ci maddəsi ilə şübhəli şəxs qismində tutulmuş Babil Rübar Elçinoğlu'nun ifadəsinin yerinə yoxlaması istintaq hərəkətinə 8 yanvar 2020-ci il saat 16.30-da başladıq. Başlayın, hadisəni bağla deyə bilərsiniz. Gedirdik. Son sinir. Orhan sinirdəydi. Orhan ilə dönər vardı. Ben məhlən sinir dönmüşdüm. Orhan olan səslədi. Dedi demiş, prediyalar. O da söndü ki, nə olub? Qaçıb döner əzildi. O momentdə mən qayıtdım da olan məhlədən. Qaçı özün əzilmədi. Belə. Orhan dedi ki, mən özüm niyə əzilim? Dedim, dəncə bura yolun qıralmasa. Dedim ki, nə olub, yolun qıralma, nə olub, çin, dədə, burada yolun qıralma getməli nə var ki? Cök telefonu çıxartdı, qaç 300 ilə gəldim yolun qıralma. 3 nəfər idi bizdə. Kim idi sən? Orxan ilə kim mən? Cök telefonu kimə sevildi ki, bir dənə gəldim yolun qıralma. Qar babayı, hadisəli buradı mı? Qeyd edin ki, şübhəli şəxs hadisəyə foto qəsəbəsi kimi göstərsə də, hazır ki, ərazi Məhməd Əmin Rəsulzadə qəsəbəsi Eldar Babayev küçəsi 18 nömrəli binanın qarşısıdır. Biz Əli sizi burada düşürtdü. Bəli. Buradan hara hərəkət elədiniz? Kimlə? Orxan mənim üçün. Hansı istiqamətdə hərəkət edəcəyiz? Göstərəcəyiz. Buradan kimi dönürdüm, Orxan gedir buralarda. Mən də kimi dönmüşdüm. Bəz uzadan danışın. Oğlan da oralara çatmışdı. Orxan axıdan səslədi ki, qardaş, bəz yavaşda, əlində dönən əzildir. Nə oldu ki, Orxan o səslədi? Orxana çiyni dəydi, çiyin vurdu, getdi. Belə yer var idi, heç etməyə. Çiyin vurdu, getdi. Axşam vaxtı. Orxan da qarşı yavaş oldu, əlində dönər və qarşı dönər əzildi. Qarşı, nə oldu be, gəldi yaxın Orxana, nə oldu be, özüm əzilmədim ki. Belə, Orxan da ki, özüm niyə əzilir? Qaçıb apşımca bir dənə yolum var. Ne oldu? Kim dedi onu? O bir sinir oğlan. Sinir vurub gedən oğlan. Kimə dedi? Orxana. Qaçıca yolum var ona. Orxan o tərəfə getmiş ki, bu da beləntisinə girdi. Mən də arxasını səzəm. Orxana tərəfə gedirdi. Orxan bu tərəfə getmiş. Bəs o sinir ora? Sinir ora çıxırdı yola tərəf. Çağırır ki, gə bir dənə bura. Telefonu çıxartdı ki, dedim, ağa, lazımdır yolum var. Telefonu çıxıb apşım çürüzlə gəldi. Gəldim, bunlar Orxanla iki mən bölümdən keçdi. Mən elə buralardayım, onlar gəldi arxadan. Mən bölümdən keçdilər, daha istiqamətdilər. Bir az sürətlə gəldi. Hansı istiqamət gəldi? Düz, yola tərəf, gəldiyim istiqamətlə. Bunlar tez-tez getdilər, Orxanla iki mən bölümdən keçdilər. Mən də yavaş-yavaş çəkdim. Sigeyt çatdı, yanını yandırdım. Mən bir az vaxt itirdim. Bunlar caralaşmışdılar məndən. Sonra düz getdik, döndük. Burada diyandım, mən sigaret yandırdım. Bunlar da qabaqda girdilər. Kim? Qabaqda kim dedi? O oğlan getmişdi ki, Orxanla kimdə bir gözləmişdi. Təqribən nə qədər məsafə olandırır? Onları yenə görmürüz. Görmürüz. Bura çatanda oldu. Bura çatanda bir səs eşitdim ki, dalba səs eşitdim. Dalba səs eşitdim. Səs eşitdim. Yavaş yavaş buradan beləntisinə gəldim. Ardan, gəl göstərin. Buradan gəldiniz. Buralarda dalaşıyor. Buradakı dalaşıyor. Hansı olma? Bir də Timura. Timura. Bunu qaldırdım ayaqa. Hansı vəziyyətdə idi? Yerdə ilki nafta idi. Bu da üstündə idi. Bunu qaldırdım ayaqa. Belə tutdum. Mən yumruqda da başladı yumruqda da. Mən də əlini dadım da salırdım aşağı. Əlini saldım aşağı. Başladı yenə vurmağa. Mən deyirəm ki, eləmədi. Yalvar dedi. Nəsə sonra gəldi oradan təzən bunu ikincisinə vurmağa. Mən də sıramın beləncini. Haradan? Buradan. Buradan fırlandınız mı? Hə. Hara getdiniz?
çöz petrol da olsun. Burada yine ilçim burada. Ha, burada. Geldim bir saat seçtim. Mesela Orhan Arda'ydı. Orhancı da tarafta da. İkinci adam vardı orada. Kimden de başı burada? Çeker daha olan. Tamam benim. Burada geldim bir saat burada. Dibinden çıkartmıştım. Geldim o tırnağım. Bu tırnağım bir daha buldum. Bir taşıdım biraz burada bir anda oralarda. Sonra mı çeştim? Orhan'la da aralamada. Araladım gördüm aralanmış. Ona da böyle. Buradan çıkmışız. Evet. Buradan hara doğru hareket ederiz. Biz bir yakın. Hareket ediniz. Yok. Tüm için attınız yoksa? Evet. Tüm için attınız. Evet. Sonra? Sonra tezden kaçtım. Hemen çıktım üstüden. Hemen üstüden. Oradan hara gittiniz? Oradan kaçtım. Gittim. Ve baştan taksi elledim. Cihan benim seçtim. 728'e. Bıçağı, evvelde üstünüze bıçağı yazdırdı. Hayır. Haradan elde edilmişiz bıçağı? Bıçağı Fikör'dan barası giden yolda bir yerden kalmıştı. Yerden kalmıştı. Kalmıştı, kalmıştı. Bir hafta kadar kalmıştı. Bıçağı nece təsvir edilirler? Uzun yollardı, kalın. Ne uzunlukta? Uzun yollardı. 10-15. 10-15 sene. Evet. Ne forma vardı üstünün? Nasıl bir fərqi alamet var idi? Üstünde nakış var idi. Belki Ərəb əlifbasıydı. Ərəb əlifbasına yazdım. Üstünüzde hemen vaxtda hansı mobil telefon olur? Öz işlemlerim var idi. iPhone 8. iPhone 8. Ondan sonra kiməsə bu arada məlumat vermişsiniz? Heç kimdən telefonum olmayıb danışmağa. 2 gündən sonra əlaqə saxlamışam deyiblər. Kimlə əlaqə saxlamışsınız? Daimoğlu ilə. Daimoğlu da deyib ki, rəhmət ölüb mənim adam. Qorxmuşam və telefonda hə yaxşı deyib söndürmüşəm. Təzədən yığmışam Orxanın atasına ki, deyim ki, bəs Orxanla belə bir iş törətmişik də, Orxanla dalaşmışıq, mən vurmuşam. Orxan atası mənə dedi ki, bəs belə-belə. Dedim, xəbərim var, onun üçün yığmışam. Təzədən dedi ki, dedim, geyirəm təslim olmağa, dedi ki, maşını göndərirəm sənin arxanıza. Ged o, gəlib səni götürsün, gedin vəkillər bürosuna. Vəkillər bürosuna vəkil danışırdı. Geldim sonra prokuratura özüm təslim oldum. Ben dedim ki lazımdır, fakat gel səbir ol, çiğin dəqiqdə. Burada ne var ki? Qaçı başım sürüzlə gəlir. Telefonu götürdü, həmin moment qoydu qulağına. Telefonla danışdı, gəl, gəlin mən düşürdüyümüz yerə. Növbəti sualım, gəldiniz hadisə yerinə, yenə yazılı izahatınızı mən də iştirakımda vermişsiniz. Orada bir nüansı ki, qeyd eləmişsiniz orada ki, siz o, yəni siz ona bıçaqla vurmamışdan qabaq ona nəsə sözlər demişsiniz. Bəli, nə sözlər demişsiniz? Bir də onlar da dedim ki, vurma. Belə, birinci mən başladırmağa əlim belə aşağı saldım. Qoymurdum vursun, amma vururdu. Dedim ki, eləmə də, qurban olma eləmə beləncəyinə. Dedim ki, qanqaraçılıq eləmə də bayram vaxtıdır. Lazımdır. Başladı təzdən mənə vurdu. Keçdi təzdən ilkin vurmağa. Mənim vurduğu gün mən də qorxdum, çox özümü itirdim. Qaçdım biraz sonra yadıma düşdü ki, Orxanla ilkin orada döyür. Yəni məqsədim olmayıb o ağır yaralamaq. Dost ayağından vurmaq olub ki, məqsədim biz qaçaq bunların əlindən. Bunlar vururdular. Yəni sualım yoxdur. Bəs vurandan sonra niyə qaçdınız? Qorxdum. Mən o ilə qaçmaq olardı. Narazıda hər hansı bir mübahisə, ədavə düşməsi olmuşdu. Polisə niyə təslim olmurdunuz? Qorxmuşum, təslim olmurdum. Sonra mı dedilər ölübdü? Çarə yox idi. Onsuz da təslim olmalıydım. Mən başqa çarəm yox idi.